Dövlət başçısının tapşırığına əsasən bütün bölgələr kimi Cəlilabad rayonunda da yaşayış məntəqələrinin qazlaşdırılması sürətlə davam etdirilir. Belə ki, rayonun daha 7 yaşayış məntəqəsi təbii qazla təmin edilib. İlin əvvəlindən indiyə qədər mavi yanacaq verilən kəndlərin sırasına 1000 nəfərə yaxın əhalinin yaşadığı Şiləvəngi kəndi də əlavə olunub. Kəndin qazlaşdırılması üçün 18 kilometrdən çox müxtəlif diametrli borularla daşıyıcı və paylayıcı qaz xətləri çəkilib. 230 sayğac bir o qədər də fərdi tənzimləyici quraşdırılıb. Şiləvəngədən başqa ümumilikdə 775 abonenti olan Babalı, Abasallı, Şabanlı, Qasımbəyli, Təklə və Abuşabad kəndlərdə bir pilləli sistem əsasında çəkilən 75 kilometrlik qaz xətləri ilə ümumi şəbəkəyə qoşulub. 6000 nəfərə qədər əhalisi olan 6 kənddə 730 abonent fərdi tənzimləyici və sayğacla təchiz olunmuşdur. Açılış mərasimində bildirilib ki, ilin əvvəlindən 15-dən çox yaşayış məntəqəsinə təbii qaz verilib və hazırda da bu istiqamətdə rayonda işlər davam etdirilir. Çıxış edən ağsaqqallar, ziyalılar göstərilən qayğıya görə dövlət başçısına minnətdarlıq ediblər. Sonda mərasim iştirakçıları evlərdə olub mavi yanacağın verilməsinə baxış keçiriblər.